Bugün Ümumdünya Uşaq Əməyinə Qarşı Mübarizə Günüdür. Təəssüf ki, beynəlxalq təşkilatların hesabatlarında uşaq əməyinin istismarı mənfi tendensiyalar sırasında ön cərgələrdə dayanır. Problemi ölkəmizdə də rast gəlirik. Bəs uşaqların əməyə cəlbinin qarşısına almaq, müvafiq qurumlar bunun üçün hansı işləri görür? Bu barədə məkdaşımız Sahişəm Cümşübova danışacaq, izləyək. Əllərində əski parçası 10 qəpik, 20 qəpik, 30 qəpik arxasıca düşürlər. Nədir, nədir? Evə bir tikə çörəyə aparacaqlar. Ancaq əməyi istismar olunan bu uşaqların həyatları təhlükə altındadır. Neçə yaşın var? 9. Nə işlə məşğulsan burada? Bir de çirekli yığıp gedirim. 10 manat 15 manat yığıp gedirim. Kadırdakı bu balaca əllərdə sanki illərin zəhməti var. Əslində isə bu əllərin cəmi 9 yaşı var. Sadəcə çəkdiyi əziyyət onun ən xırda cizgisində belə özünü göstərir. Həm söhbətimiz olan az yaşlının adı Zeynəbdir. Deyir ki, soyadını bilmir. Yanındakı isə qardaşıdır. Onun adı da Məhəmməddir. Hə bir də, əmisi oğlu Abdullah var. Onlarla birgə çalışır. Bir yerdə 20 yanvar metro stansiyası yaxınlığında maşınların güzgüsünü silməklə pul qazanırlar. Araşdırmalar göstərir ki, bugün dünyada 5-17 yaş arası 218 milyondan çox uşaq erkən əməyə cəlb olunub. Onların 123 milyondan çoxu oğlan, qalanı isə qızlardır. Uşaqları erkən əməyə cəlb olunan ölkələr arasında Afrika 1-ci, Asiya və Sakit Okyan ölkələri 2-ci, Amerika 3-cü, Avropa və Orta Asiya ölkələri 4-cü, Ərəb ölkələri isə 5-cidir. Təəssüf ki, beynəlxalq təşkilatların hesabatlarında uşaq əməyinin istismarı da dünyada ciddi mübarizə aparılması lazım olan mənfi tendensiyalarla bir sıradadır. Milli Məclis olaraq, parlament olaraq da uşaq hüquqlarının qorunması, xüsusilə də uşaq əməyinin istismarının qarşısının alınması üçün biz bir çox dünya konvensiyalarına bugünə qədər qoşulmuşuq. Azərbaycanda keçirilən son referendumda uşaq əməyinin xüsusilə istismarının qarşısının alınmağı üçün xüsusi bir maddə deməli əlavə edildi, dəyişikliklər edildi konstitusiyaya. Az yaşların erkən əməyə cəlb olunması hansı problemlə bağlı olur olsun, əslində onları gələcəklərinin məhvinə aparır. Eyni zamanda uşaqlıqlarını maddi mənəvi psixoloji travmalarla keçirirlər ki, bu da gələcəkdə onların şəxsiyyət natamamlığı sindromundan əziyyət çəkmələrinə səbəb olur. Sonda qeyd edək ki, Azərbaycan qanunvericiliyi uşaqlara 15 yaşdan fiziki əməklə məşğul olmaq üçün əmək müqaviləsi bağlamaq hüququ verir və bəzən həyat bu qanunu pozmağa çalışsa da, ailələr və müvafiq təşkilatlar ona əməl olunması üçün ciddi çalışmalıdır. Aşın Cümşüdova, Bağır Kərimov, ASTV Xəbər.